ay 10 min manat arenda pulu verilir bu adama. Niyə bizim səhmlər vermirsən? Kemaləddin Heydərova tuturam üzümü. Bizi niyə, biz yiyəsiz bilirsiniz? Bizə də lazım. Biz insan dörüyü, niyə aç qoyduyuz bu qədər cəmaatı? Milyon qazanmışsınız, bunu hamı bilir ki, siz buradan milyon qazanmışsınız. Sizsiz də, sizin kimi adamlar da durur baba belə bu Səmədov Şaban kimi adamların arxasında. Bunun da nəticəsi gəlir, baba, bu belə işlərlə nəticələnir. Niyə cəmaatı çörəksiz qoyursunuz? Niyə cəmaatı çörəklə imtihanına çəkirsiniz? Yığışırıq, dağılışırıq. Oturmuşsunuz evinizdə, işsi yorğanınızda, üstsü yerinizdə oturmuşsunuz. Hamısı xəstə adamlardır. Mənim evdə xəstə anam var, valideynim var. Sizinki valideyn də bizimki valideyn deyil. Sizinki evlat da bizimki evlat deyil. Siz ailə başçısı olursunuz, biz ailə başçısı ola bilmərik. Sizinki də evdə çörək yiyir də. Bu ya, olmaz ev belə, bəssirin belə. Cəmaatı, prezidentin də üstünü qaldıran cəmaatı, cəmaatı qaldıran sizin kimi məmurlardır. Səmədov Şaban kimi məmurlardır. Bu saat onların üstünə qalxırsan onlardır. Milyonlarla pul yemişsiniz burada. Milyonlarla pul yemişsiniz. Səmədov Şaban milyonlarla pul yeyib. Narkoman oğlunu alıb 70 min manatlıq ev alır. Biz ala bilmirik ki. Adımızı dilənçi qoyub, amma milyon. Uca rayonundakı pambıq emalı zavodunun səhmdarları pullarını ala bilmədiklərini deyirlər. Onların iddiasına görə 1997-ci ildə pambıq zavodu şirkət tərəfindən özəlləşdirilib və həmin pambıq zavodu 310 nəfər səhmdarı da məcburi şəkildə çeklərini oraya qoyublar və zavodun idarəsi də zavodda 30%-dən çox səhmi olan Şaban Səmədova tapşırılıb. Şirkət hər ilin sonu səhmdarları çağırıb hesabat aparmaq əvəzinə qeyri-rəsmi formada 5-10 şəxs çağırıb, səbəb kimi də zavodun ziyanı işlədiyini bildiriblər. Bir müddət sonra səhmdarlar edərək haqlarını tələb etdiyi zaman şirkət onların haqlarını vermək istəsə də Şaban Səmədov şirkətlə anlaşaraq 60% səhmlərinin onun adına keçirəcəkləri təqdirdə narazı şəxslərin problemini həll edəcəyini bildirib. Şikayətçilərin sözlərinə görə hal-hazırda Şaban Səmədov zavodun 95% səhmlərinin sahibidir və zavod Azərpambıq MMC-yə arendəyə verilib. Pambıq zavodun səhmdarlarıyıq. Bir neçə dəfə biz çıxış eləmişik. Bizim şikayətimizə baxmırlar. Bu MKT şirkəti bizim pulu verməlidir. Gətirdi bizi qoydu Şabanın umuduna. Şaban MKT şirkəti 62% bu zavodda MKT şirkətinin payı var idi. 62% payı ola-ola, 32-33% da Şabanın payı var idi. Götürdü zavodu verdi Şabana, öz boynundan atmaqdan ötürü işi. Götürdü verdi Şabana. Şaban da deyib, cəmaatı mən yola salacağım. Şaban da cəmaatı yola salmır. Cəmaata qan öddürür. Neçə dəfədir yığışırıq bura. Nə baxan var, nə qəbul eləyən var. Özü də qaçıb gizlənib, oğlu da qaçıb gizlənib. MKT şirkəti də çəkilib durub qırağa. Kemaləddin Heydərovun idi bu zavod. Kemaləddin Heydərov zavodu işlətdi, 2097-ci ildən 2019-cu ilə kimi bu zavod işləyib, pul qazanıb. Biz buradan şikayət edən kimi MKT şirkəti öz boynundan atmaqdan ötürü verdi Səmədov Şabana. Buradan üzümü tuturam MKT şirkətinin rəhbərliyinə. Niyə bizi bu Səmədov Şabanın ümidinə qoydu? Səmədov Şabanın səhmlərinin əvəzinə zavodu verdiyiz, 62%-ni verdiyiz, başınızdan elədiyiz. Qoyduz bizi Səmədov Şabandan baş-başa, bu da qaçıb gizlənibdir. Oğlu da qaçır gizlənir, özü də qaçır gizlənir. Zavod da bax çəkilə, gürhagür işləyir. Kemaləddin Heydərov, Kemaləddin Heydərov götürdü, verdi zavodu Səmədov Şabana. Niyə bizim haqqımız haqdır? Şabanınki haqdır, bizimki haqq deyil. Deyirdilər ki, Kemaləddin Heydərov çörək verəndir, belə çörək verir, belə köməklik eləyir. Niyə? Biz niyə bizim çörəyimizi niyə vermədiniz? Niyə bizi çörəyimizdən elədiniz? Çörəyimizdən elədiniz deyə bizi. Kemaləddin Heydərov burdan üzümü tuturam. Baxırsan yəqin ki bu videoya. Bu Səmədov Şabana zəng elə. Biz birləşin bir yerə, nə qərara gəlirsinizsə gətirin cəmaatın pulunu verin. Bu dəqiqə çıxacağam bura baba bura. Bura çıxıb elə məni o tərzə gətirib çıxartmayın. Mənim evdə xəstəm var. Bu cəmaatın hamısının özünün xəstəsi var evdə. Adamı bütün əsəblərini oynatmayın. Bəssirin. Bu respublikanın bu ağır günündə, bu çaxnaşma vaxtında bu cəmaatı bu kütləni cəmaat devlətdən narazı salan sizsiz. Ayıb deyə düz gəlmir. Bu boyda oyun olmaz. Oğlu deyir ki, fermanı satıb sizə pul verəcəm, qaçır gizlənir. MKT şirkəti bu qədər pul qazandım burdan. Bu qədər milyonlarla, milyardlarla pul götürdün. Niyə vermədin? Niyə vermədin? Biz burdan səsimizi çıxardan kimi işi atdı Səmədov Şaban üstü. Səmədov Şaban da deyir ki, MKT-dədir. 95%-dir. 95% Səmədov Şabanındır. Səhmdarlar məsələ ilə bağlı bir çox orqanlara müraciət etdiklərini və onların cavabında zavodun özəl olduğu üçün bu problemin məhkəmə predmeti olduğunu bildirib. Şikayətçilər məhkəməyə müraciət etsələr də Şaban Səmədovun polis çağırışlarına gəlmədiyi üçün hüquq mühafizə orqanlarının işə baxılmadığını deyirlər.